adım Ahmedov Kamran Bekusimbaviç. Mən Data Oku Mərkəzində Ofis Təhsilləş kursunda oxuyumam. Əsindən maksat BDI ilə oxuyacaq. Mən həm də ofis təhsilləş kursuna qızıqamam. Ofis təhsilləş kursundan başqa dəsturçuluq və web təhsilləşə qızıqamam. Boş vaxtımda şu kodla yazam əsasən. Bizim dərs yanımız, mən oxucum Timur Mədraximov. Timur Mədraximov yaxşı ustaz, yaxşı öyrətədi. Dərslər arasında bizə əmməmiz bir ayını zor aylədim bu kitkəmiz. Timur Mədraximov xəzirləşib kitbən mövzunu zor açıb düşündürədi. Dərslər arasında bizə bir-birimizdən düşünüb bir-birimizə yardım bərib oturmuş. Hazır mən ofis dəsturlaş kursunda Word proqramasında mı? Gələcəkdə maqsadım dəstur çubuğunu haqlayım. Mən dəstur çubuğunda ofis dəsturlar gərək olmasam, ilk öncə ofis dəsturlar həm üçün gərək olardı. Həm özüm mənim ofis dəsturlara qızıqışım var. Mənim həyatda hərəkətə onda o bəri üçün ərsə bu əkən bilə apam, ikisini mənə esas bəldir qoğun. Mən məsləhət bərgən bol aradım. Qaysı dəsturda köp pul badə, şuna görər məsləlik gərək, özü yaqdırgan, özü xaqlan, özü qızıqqan kursa barıb okuş gərək. Data Oku Mərkəzinə aynı zamana köp cıxətdə atmosfer əsə. Ofis dəsturlaşı, kompüterini nöldən başlayıb, içki xatırəsindən, operasyon sistemədən, ta kompüterini proqramlarındansə, yazışlarındansə, klaviaturasından həm məvəcindənsə ürgətədi özləri. Həm dəsə taza gəyən ballara təfsiyə bərgən bolar ədim. Şu ürgənd durğan sahasını ilaz varsa, məkkəm tutbalısını təfsiyə bərgədim. Çünki xəyatda olan ürgənd durğan sahası üzünə kət dəyərdən bərədim.